Hörmətli müfəssirlər, bugün icra nümayəndəliyinin hesabatı çox, necə deyirlər, düzgün şəkildə, yəni dövlətin tələbinə uyğun şəkildə qurulmuşdu. Mən birinci hesabata müsbət qiymət verilməsini təklif edirəm. Lakin kəndimiz böyük kənd olduğu üçün kənddə görüləcək işlər daha çoxdur. Düzdür, ətraflı danışıldı, bəhs edildi. Biz görülən işlərdən işlərə görə öz təşəkkürümüzü bildiririk. Yoldaş hesabatda qeyd elədi. Kəndin bu təzə tikinti salınımında yoldaşların iştirakını, Səxavət müəllim burada yaxşı ətraflı danışdı. Hamımız razıyıq. Tikilən evlərdən keyfiyyəti tikildiyinə görə biz təşəkkürümüzü bildiririk. Nə desə materialdan bizi təmin eləyiblər, sağ olsunlar. Qalan işlərdə gələcəkdə bunun davam etdirilməsini biz istəyirik. Sonra kənd böyük olduğu üçün kənddə görüləcək işlər daha çoxdur. Xüsusilə mən bəzi sahələri qeyd eləmək istəyirəm. Səlimçilik sahəsində görülən işlər qənaət baxışı deyil. Bunu biraz da icra hakimi bu məsələyə diqqət yetirsin bələdiyyə ilə bir yerdə. Yay müddətində malını səlim buraxan əhali ilə biraz heç olmasa işi daha şiddətli qurmağa məsləhət görürəm. Çünki çoxdur bu işi başa düşməyən. Torpaq hamının özünün əlinə verilibdir. Mənim torpağımı məsələn başqasının malı nə üçün talasın? Bu məsələdə mən deyirəm ki, daha diqqətli olasınız. Bu barədə mən hətta bir-iki dəfə Abdülkərim müəllimlə söhbətim olub. Sonra sahə müvəkkili ilə, sahə müvəkkili nə desə yaxşıdır, deyirəm, nə olar? Bir-iki dəfə siz də deyin də, belə malı səlim buraxan adamlara deyin, qoy səlim buraxılmasın. Deyib, biz malı tutmuruq, adamları tuturuq. Biraz köbut ifadə işlənir, nəyə lazımdır elə? Qoy, hələ bir tərəfdən mən də deməliyəm, icra hakimi də deməlidir, icra nümayəndəsi də deməlidir, özü də deməlidir. Hər birimiz bu işdə, necə deyirlər, tələbkar olmalıyıq. Sonra rayon icra hakimi bizdə dəfələrlə iştirak edib, bu barədə onun dəyərli məsləhətləri olub. Su çəkilişi məsələsini demək istəyirəm. Su çəkilişi hələ siftə icra hakimi, icra hakimi bura gələndə, bizi yaxın günlərdə, yaxın illərdə, 13-cü ildə başa çıxacaq. Bu barədə hələlik heç bir iş görülməyib. Bizim içməli suya olan ehtiyacımız çox böyükdür. Özdə su bəzən kəsilir, bəzən natəmiz gəlir. Bu barədə heç olmasa bu işi sürətləndirsə, bunu yuxarı təşkilatlarla əlaqədar, bunu sürətləndirsə daha yaxşı olardı. Sonra torpaqların, sənədlərin gəlişi barədə dəfələrlə söhbət olub, əhali arasında da narazılıqlar çox gedib bu barədə. Bu iş biraz sürətləndirilərsə daha yaxşı olardı. Bu barədə bələdiyyə sədri, icra nümayəndəsi bu işdə biraz fəallıq göstərsin. Mən İlkin müəllimin yanında olub bu söhbəti, yayda İlkin müəllimlə də söhbət elədik. Sonra oğluf yoldaş gəlmişdi bura, o ilə də söhbət elədik. Yaxın günlərdə olacaq, uca il başa çatdı hələlik, bu iş başa çatmıyıqdır. Çox xahiş edirik, torpaq siyahları, torpağın o sənədləri heç olmasa əldə edilsə, müəyyən işlər görməyə biz çətinlik çəkməzdik. Sonra bizim kəndimizdə son illərdə müəyyən abadlıq işləri düzdür. İndi icra nümayəndəliyin əlində bir o qədər vəsait yoxdur, imkan yoxdur. Amma nə olardı? Bax, bizim o məşid yolumuz iki kəndin yoludur. Orada bir balaca o İlyas dayının evin yanından böyük yola qədər, bir də Pərzivan şəhərinin başından böyük yola qədər. Bu hissə rayon köməkliyinə asfaltlaşsaydı biz çox istəyərdik, çox sizdən xahiş edirik. Cəmində 1 kilometr yoldur. Əvvəldən böyük yol çadaqların başına qədər asfaltlanıb, biz onun təşəkkürümüzü bildirdik, razılığımızı bildirdik. O hissə olduqca xarabdır.
Bu isə qış vaxtında palçıqdan getmək olmur, yay vaxtında tozdan getmək olmur. Yəni orada hərəkət etmək mümkün olmur. Ona görə də sizdən xahiş edirik. Bu bircə kilometr sahəyə asfaltın verilməsi bizə çox vacib olardı, yaxşı olardı. Razıyıq biz rabitə sistemində indi aşağıda qurulur, təzə qovşaq qurulur. Aşağı isə bizim telefonlara ehtiyacımız çoxdur. Kənd gündən günə böyüyür. Ona görə də biz o sahədə görülən işlərə razılığımızı bildiririk. Çəkilir. Allah qoysa 200 nömrə bəlkə də biraz da çox telefonlar çəkiləcək. Sonra bir sahədən yenə İlkin müəllim, biz bizim bu İmanqul masivimiz var. İmanqul masivi dəfələrlə məsələn orada biz elektrik dirəklərinin salınması barədə, ondan sonra suyun çəkilməsi barədə söhbətlərimiz olub. Gedib deyəndə ki, deyir, bura gen planda yoxdur. Gen planı biz çəkmirik. Gen planı hər halda icra nümayəndələrinin yanında memarlıq şöbəsi bu işlə məşğul olur. Xahiş edərdik ki, gen planı çəkilsin, oranı heç olmasa bir işıq sistemi tezdən qurulsun. Xaladeliniklər yanır tez-tez. Çünki dirəklər hamı, kimi məftillər yerdədir, kimi dirək sınıb düşür. Hələlik bugünə qədər orada heç bir təzə dövlət tərəfindən hazırlanmış dirək yoxdur. Hamı belə xudquruş ağacdan düzəldilmiş belə dirəklərdir. Yaxşı olardı ki, bu işi sürətləndirsə. Sonra əhalinin, gənc əhalinin həyat yanı sahələrlə təmin olunması məsələsini bir-iki kəlmə demək istəyirəm. Kipə ayrılmış sahə var, kəndin ictimai inkişaf planına ayrılmış. Yaxşı olardı bunu vaxtında bunu müəyyənləşdirib, həmin torpaqların verilməsi üçün bizim gənclərimizin heç olmasa gələcək həyatını təmin etmək üçün müəyyən işlər sürətləndirilsəydi daha yaxşı olardı. Biz bunu istəyərdik biz. Arzumuz budur. Bizim gənclərimiz qoy həyat yanı sahələrə təmin olunsun, heç olmasa həyat qursun, çıxıb Rusiyaya, o yan bu yana yayılmasın. Yerin olmaması, həyat yanı sahəsinin olmaması, verilməməsi, evin tikilməməsi, müəyyən sahələrdə olan çətinliklər görürsünüz, gənclərin kənddən yayılmasına səbəb olur. Bu sahədə sizin fəaliyyətinizdən biz güvənərdik, olsa yaxşı olardı. Diqqətinizə görə çox sağ olun. Bir daha hesabata müsbət qiymət verilməsini təklif edirəm. Sağ olun. İşləri mən icra nümayəndəliyindən gələn nümayəndələrə dəst çatdırmağa istəyirəm. Biz bu kəndin nümayəndələri çox əziyyətlər görürük. Əziyyət nədir? Biz o sahil tərəfdə yaşayan 150 nəfər ailə 6 ildir qaz çəkilib, bugün sabah ora qaz gələcək deyib xəcalı qalmışız. Allaha şükür. Allah'a şükür, bizim prezidentimiz her defa çıkış elədiği halda deyirlər ki, insanların qazını, suyunu, ışığını verin, qoy rahat yaşasın. Biz prezidentimizdən çox razıyıq. Ama yerli nümayəndələr bunları layiqincə öfəsindən gəlmirlər, eləmirlər. Biz dəfələrlə sizə müraciət eləmişək yaşı. Biz bu dəfliyik, bu cür. Ne olsun ki, sizin ailələrinizin birisinin bir gün qazı yanmasa, arvadlar da kişilərə acıqlanacaq. Hamısını da eləyəcək. Bir də dəftir, 6 ildir. Hər il mən ailəm üçün
500-600 manat verip odun alırım. Niye almalıyam? Orşundan yandırmalıdı. Ben akşamına uşaklara zahmet olmasın, çöp hazırlayıram ki seher rahat ocak olasın. Biz bugünden mi yaşamalıyız? Kaldı ki ışık gene hemen donuyor. 20 yıldır biz uğraşırken ışığımız yok derecededir. Transformatöre gidersen yok ışık. Buraya kaynak hattından gelmişim. İşim idarelerine gitmişim, şefiye yazmışım, ışık malzemine yazmışım. Getirin bana bizim küçüğe, benim ağzımı bağlamak tarafları getirip oraya bir tane hat çekilir. Bununla yara sakalır mı 150 aile? 100 aile. Sakal mı bununla yok? Hele ona göre de buna layıkınca bakmak lazım. Biz de kendi sakinleri yok. Ne olsun ki birisi gaz yandırır, o birisi 600-700 manat odun alır. Bu işler var, iki işler. Bak suyumuz da yine öyle. Defelerle, bak burada 70 nefer o bizim küçeden gelen adam var, hamısından soruşur. Bağlayırlar suyumuzu, 150 ama dur be ya. 70 tırca alıyorlar, onu da Allah toprağa koydu. Bize su gelmiyor, 70, 4-5 defa numayanda işi su idare müdürünün yanında. Kurbana, 20 defa değiller, şimdi suyu oranı düzeltin, bırakmıyor. Ağmışık susun, su almaktan yorulmuşum. Gürcistan'ın Şirek dağlarına gelip, bizim Azerbaycan'dan su çekirler, ışığımızı yandırırlar, biz gençler kalmışlar kardeş. Böyle şey olmaz da. Diller ama şey yakşıdı, yakşıdı, yakşıdı ama şey yakşıldığına söz yok da, her şey yakşıdı. Allah bizletimizi canlı sağal etsin. Öyle bizden bize hiç varmış ama elenmirler hafı. Yerin numaraları gene çek çöpüle bak soruşun hafı da döktü mü işi su idareye getmişen ki böyle gelin o 150 durma ona durmanın ağzına 70 durma onu da ağzına toplayıp sizi. Özler tarafı su idareye içiler işleyen tarafı su gidiyor. Biz de öyle kalmışız. Şurada böyle. Böyle işler var. Bir de malum üçüncüsü de bizim kendimizin. Bu boyda ailesine o uşak baksın da uşak baksın olmaz. Yani bu farklı bir insan var. Ben oradaki medeniyeti, oradaki uşak baksın var, üç tane uşak baksın var, özüne nikah edeyim. Demek ki bu boyda 9000 ailesi var, bir kendin insanlar görmediğinde. Ayıp da uşak baksın, buna yaraşa uşak baksın. Böyle. Ben fahiş edilen baksın altında gaz meselesini ele yapıyorum. Başlarda da bir şeyle de edilermişler ki. Ne edileceğim kardeş, ne çıkıyor da? Ne böyle adamlar var, tam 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 uşak baksın altında. Hava yaparlar, tavla bu uşak baksın var ya, bir de uşak. Uğur'a kuşa baksana yeri de. Ben sonra ne diyor ya falan kes falan yere yazdı. O kadar derdini almayacağım. Kendi sağ Ben her birinizi salamlayıram. Bugün Rayıncay Kent Başçısının Muxaq İnzibatı Ərazi Dairəsi üzrə nümayəndəsinin illik hesabatını dinlədik. Hesabatda bir çox məqamlara, görülmüş işlərə toxunmuşdu və doğrudan da qeyd etmək lazımdır ki,
kənd ərazisində il ərzində hesabat edildiğində feil işler görülmüşdür və görüləsi işler de çok. Hər bir işin müsbət nəticəsini qeyd etdikdə görəcək işleri də vurmamaq vacibdir, labiddir. Burada bir çox mən nümayəndənin hesabatı barədə bir kəlmə deməyəcəm, amma burada bir çox nöqsanlarda tənqidi qeydlər səsləndi. Mən onlara öz fikrimi bildirmək, münasibətimi bildirmək istəyirəm. Birinci hesabatla bağlı bir qısa öz iradımı bildirəcəm, ondan sonra keçim digər məsələlərə. Mən Muxaq kəndi həmişədən bildiyimiz kimi, belə deyək də, rayonun mömin kəndlərindən biri olub, dindar kəndlərindən biri olub və Muxaq kəndində həmişə dədə-babalarımızdan bir miras qalan dinə qulluq olunubdur, dinə sitayiş olub, Allah sitayiş olunubdur. Lakin çox təəssüf edici haldır ki, nümayəndə indiki vəziyyətlə bağlı bir kəlmə də olsun, hesabatını qeyd eləmədi. Mən bunu irad kimi bildirirəm, xahiş edirəm gələcəkdə bu ya səhlənkarlıqdır, ya da doğrudan yaddan çıxıbdır, bilmirəm. Hər halda səhlənkarlıq daha yaxındır bu məsələyə, çünki son zamanlar Muxaqda bir neçə xoşa gəlməz hal oldu və Muxaq cəmaatda mən inanıram ki, həmişəki kimi öz belə deyək də, ənənəvi din yolunu tutacaqdır və o, gələcəkdə gənclərin həmin yoldan çıxmağına mane olacaqlar, onlara öz öyüdləri ilə, nəsiyyətləri ilə istiqaməti yönələcəklər, düzgün istiqaməti yönələcəklər. Mən bu barədə öz fikrimi bildirmək istəyirdim. Ondan başqa, kənd təsərrüfatı ilə bağlı çox şey danışmaq olar. Mən bilavasitə rayonda bu sahəyə rəhbərlik elədiyim üçün bu sahədə biraz geniş danışmaq istəyirəm. Bayaq yoldaşlar qeyd elədilər suvarma ilə bağlı problemləri. Mən sizə deyim ki, iki subartizan quyusu aeroport çölünə deyək də vurulubdur və keçən ilin axırında Nazirlər Kabinetinə bütün rayon üzrə subartizan ehtiyacları üçün təkliflər göndərilibdir və onlardan təsdiq də alınmışıq. Yəni, Muxaq kəndi üçün səsləyirəm, 8 ya 9 subartizan quyusu nəzərdə tutulub. İndi hökumət nə qədər ayıracaqdır, onun da vurulmasını təmin olunacaq. Bundan başqa çay suyu ilə suvarılması, suvarma sistemləri idarəsi. Mən inanmıram ki, ha vaxtsa ya nümayəndəlik ya bələdiyyə tərəfindən müraciət olunsun, suyun bölünməsi üçün, paylanması üçün texnikanın verilməsini təmin eləməsin, elə bir şeymə inanmıram. Mən xahiş edən bələdiyyə sədrindən ki, elə bir problem olanda, həm də nümayəndədən, suvarma ilə bağlı, çayda su varsa, sulamaq mümkünsə texnika vasitəsilə müraciət eləsinlər, yəni biz vegetasiya suvarması dövründə bunu kömək eləyək əlimizdən gəldiyi qədər. Başqa problem varsa, bu problemi qaldırın, çalışaq o problemin həll istiqamətində tədbirlər görək. Ondan başqa səllimçilik, bayaq aqsaqqal çox düzgün qeyd elədi. Bu saat tək müxalqda yox, bütün rayonda bu səllimçilik bir bəladır. Əvvəllər belə deyək də, mülki təsərrüfat yox idi, təsərrüfatlar hamısı kolxozun idi, kolxoz bir qoruqçu ştatı ayırırdı, nə bilim bir bağban olurdu və kim olurdu, bu sahələr qorunurdu. İndi xüsusi mülkiyyətçilikdir, hər ənin torpağı özündədir və hərə öz torpağını qorumağa borçludur. Nə mənada? Yəni, mənim həyətimdən kimsə mənim icazəm olmadan bir dənə güllə dərə bilməz. Amma bir şey də var ki, əkin sahələri kəndin içindədir, uzaqdadır, bunu daim nəzarətdə saxlamaq da mümkün deyil və belə, səllim malqaranı buraxan, səllimçiliyə səbəb olan insanlarla işə aparmaq lazımdır. Bu, aqsaqqal düzgün qeyd elədi. Burada maarifləndirici tədbirlər yanaşı, inzibati işlər də var. Yəni, burada həm sahə müvəkkilinin nəzərinə çatdırıram ki, inzibati xatalar məcəlləsinə görə maddəsi yadında deyil, yol hərəkətinə mani olmaq kimi bir maddə var, yəni bu sahə müvəkkilləri yaza bilirlər. Çirkləndirməyə görə inzibati xətalar yazıla bilir və bundan başqa da hər bir fərdi adam öz təsərrüfatından, səllimçilik ucubatından ziyan dəyibsə, həmin mal sahibini gəlməyə cəlb edə bilər. Necə? Yerdə ziyan aktı tərtib olunmalıdır. Ziyan aktı əsasında həmin ziyan çəkmiş şəxs məhkəməyə müraciət edib o ziyanı ödətdirmək ixtiyarındadır. Keçən ildə belə bir hal oldu, yəni 6000 manata qədər ziyan ödəyən adam var.
məhkəmə qərarına. Yəni, biz, mən bu keçən iclaslardan birinə deyim, bu böyük bəladır. Mən taxıl əkirəmsə, hər nəsə başqa bir şey əkirəmsə və kiminsə malı gəlib onu məhv edirsə, bu birincisi Allahsızlıqdır. O çəkilmiş zəhmətin üstündən xərc çəkməkdir. Ona görə də, ay kənd qardaşıyıq, ay qohumdur, ay tanışdır deyəsi yıxsa, bunun qarşısı alınmayır. Yox, qanunçuluq istəyiriksə, dəymişlə ödəməni istəyiriksə, bu inzibati qaydalara biz getməliyik və günahı nə bələdiyyə sədrində, nə də nümayəndə axtarmaq lazımdır. Bəli, onların haradasa günahı var, nə mənada? Maarifləndirmə tədbirlərinin aparılmasında, profilaktik tədbirlərinin aparılmasında, amma mal sahibi, torpaq sahibi, əkin sahibi özü, öz başının çarəsini qılmalıdır. Yəni, bu variantda. Yəni, Məmmədin üç başmalı gəlib mənim diriyimi batırıbsa, nümayəndən də, bələdiyyən də o yer sahibi dəvət eləyir, bir dənə agronom dəvət eləyir, yerindəcə imkan varsa həmin mal sahibini dəvət eləyir, ziyan aktı yazılır, agronomun hesabın qaydasını bilir və dəymiş ziyan məhkəmə qaydasını ödətdirilir məcburi. Yəni, bunu xahiş edəm. Nəsə problem olan olsa, o sənədlərin hazırlamasına icra hakimiyyəti olaraq şəxsə məndən müraciət edin. Mən mütəxəssisində ayrılmağına kömək eləyəcəm, nümayəndə bələdiyyə də öz göstərişimi verəcəm, o ziyan aktının tərtib olunmasına. Və sonra rahat, heç kimin iştirakı olmadan özünüzə gedib o məhkəmədə iddia qaldıra bilərsiniz. Bu belə. Ondan başqa, torpağın sənədləri artıq çapı yekunlaşır, axsaqqal. Biz ilin axırı demişdiksə də, üzürü sayın ki, bir ay, 40 gün gecikə bilərdik, amma sənədlərin çapı artıq yekunlaşır. Və mən bəldə sədrinə xahiş edirəm ki, sənədlər götürən sonra birinci o kişinin sənədini verirsiniz. Ondan sonra, burada siz dediniz, iradlarla bağlı qaz, su çəkilişi və s. problemlə bağlı mən o işin içində deyiləm, yalan danışmaq istəmirəm. Mən ancaq burada eşitdiyim tənqidi qeyd və təklifləri öz rəhbərimə çatdırmaq kimi səlahiyyətindəyəm. Mən bu təklifə burada yekunlaşacaq, bir yerə cəmləyib, öz rəhbərliyimi arayış şəklinə təqdim edəcəm. O məsələn hamısını orada qeydiyyata alasıyıq. Bağça ilə bağlı, mən bildiyim qədər bu kənddə Bayraqları Tikinti Şirkətinin rəhbəri də burada danışanda qeyd elədi. Yəni, Xalq kəndində çox böyük işlər görülübdü. Yəni, burada bəlkə 2-3 elə bir kənd olar ki, iki məktəblərin hamısı ya tikilsin, ya əsaslı təmir olunsun. Sizin bağçanızın neçə bağça var deyək, mən bir bağçası. Bir bağçanın tikintisi məncə gedir buradakı hal-hazırda. Yəni, biraz səbirlə yanaşmaq lazımdır. Elə kəndlərimiz var ki, ümumiyyətlə, bağça yoxdur. Düzdür. Düzdür. Muxağa hər şey yaraşır. Hər şeyin ən yaxşısı layiqdir. Bu, məsələn, bir tərəfi. İkinci bir tərəfi də, belə deyək də, təkcə Muxağ kəndidir. Və növbəliklə, dövlət proqramları uyğun olaraq, hər şey özü, öz həllini vaxtı-vaxtına tapacaqdır. Onda deyək ki, başqa kəndlər də qalsa ki, bizim kənddə heç məktəb təmir olunmayıb, söhbəti qaldıran kəndlər də olur. Elə kəndlər o baxçası elə təmir olunmayıbdır. Yəni, dikilirsə də, təmir olunursa da, hər halda istifadəyə tam yararlı vəziyyətdə salınacaq dəmin baxça, müasir standartlara cavab verəcəkdir, işinin bütün inventarlarına təhsiz olunacaqdır, ondan sonra uşaqlar buraxılacaq. Yəni ki, mən bilməyəm, təmir gedir ya tikinti gedir. Yəni ki, hər bir binanın tikintisi və yaxud da təmiri. Bu, belə deyək də, 2012-ci ildəki zəlzəldən sonra, ona qədər də bu var idi, zəlzəldən sonra bu daha da möhkəmlidir. Hər bir obyekt tikintiyə qəbul olana qədər ciddi, belə deyək də, yoxlamadan keçir. Və standartda cavab verərək tikilmirsə, o iş istismara qəbul da olmur. Ona görə yenə deyirəm, ola bilər darısı qaldı, onu mən tanış görürəm şəraitlə, heç nə deyə bilmərəm, amma İcra başçısının, Hürmətli Mübariz müəllim, həmişə körpələrimizə, bilavasitə bağçaların təmir tikintisinə diqqəti bu rayona icra başçısı təyin olunduğu gündən başlayıbdır. Yəni, indiyə qədər bağçalarda bir o qədər təmir tikinti işləri aparılmalıdır. İndi isə buna zəlzələ də biraz təkan verdi, yəni bütün rayonda bağçaların təmiri tikintisi istiqamətində işlər aparılır və indən sonra da aparılacaq, yəni ki, Muxaq kəndində belə deyək də, təklifləri nəzərə alınacaq. Mənim sözüm bu qədər. Kimin məndə sualı varsa eşitməyə hazıram. Bir dəqiqə Məhmədəm də.
Yoxsa mən gələcəkdə də nümayəndələrin fəaliyyətində uğurlar arzulayıram. Buyurun, Məhəmməd Əmbər. Hoş gəlirsiniz. Sağ ol. Deməli, siz çıxış edirsiniz, sizin şununla əlaqələrlə sual verməyə istəyirəm. Deməli, Cəsur Kova hər yerində cins ballara gətirildi. Hər yerində az faizli kreditlər alındı. Məsələn, güzəşli kübrə alınır, verilir deyə heç kəs bilmir güzəşli şeyəri, güzəşli şeyəri. Mən məsələn, Avro yerində xalistlarım çox mənim, mən də köpək edir. Orada heç bir resursanı, biz Muxaqın bir qaladasına ki, kəpliqə yoxdur. Başqa rəyonun, Eskürkanın başqa rəyonlarına gedirək, kombayını, kapılcılarını. Mübariz mənimlə mən bundan 5 yıl qabağa xaric edədim ki, kəndin adından bir dənə qardalı yığan gətirin də xaric edirəm. Sən nə olub sən lizingdə? Hə? Lizingdə nə olub sən? Lizingdə daha bundan 2 yıl qabağa burada yapmışam. Yox, bir dəqiqə. Axırıncı nə olub sən lizingdə? Faizdə. Hə? Faizdə. Faizdə ola bilməz, yayın axırında. İkin dövrün düzü axlı idi. Bir dənə qardal yığan xeyri ilə kampanya gətirilibdi. Orada var. 2 kayla yığır, 2 kaysız yığır. Leasingin Bakıda olan odur, onu ayırıblar, onu da gətiriblər. Ondan başqa, güzəşli kreditlərin verilməsi icra hakimiyyətinin səlahiyyətində deyil. Bunu mən sizə deyim. Və hər bir fermer özünün güzəşli kreditləri, yəni 6%-li uzun müddətli kreditlərdir, onunla bağlı sahibkarlığa Kömək Milli Fondu müvəkkil bankları var. Bizim rayonda 3-4 bank həmin cür fəaliyyət göstərir. Oraya müraciət edib, olan şərtləri ilə güzəşli kredit ala bilər. O ki, qaldı Malqaraya, Malqaranın alınmasında heç bir problem yoxdur. Heç bir problem yoxdur. Kifayət edir ki, siz ərzə ilə müraciət edirsiniz. Bizim mütəxəssislər gəlib sizin mal saxlama şəraitinə tanış olur. Sizin yem bazanız, mal saxlama şəraiti. Əgər həmin o bahalı, yüksək məhsullar, cins malqanın gətirilməsi üçün, saxlanması üçün sizin şəraitiniz varsa, biz rəyimizi veririk, heç bizdən asılı da işiniz yoxdur. Mərkəzi agrolizikdən gedib kefinizsə malı da alıb gətirirsiniz, orada heç bir problem yoxdur. Muxaq kəndindən mən sizə deyim, indiyə qədər bir nəfər də olsun müraciət eləmir mala görə. Aşağı tarım artıq 9 baş gətiriblər. Yəni, belə deyək də, birinci nəsə istəyək, verməyəndən sonra deyək ki, xəbərimiz yoxdur. Bu belə, mən bilən agrolizingdə bu dəqiqə 6 ədəd taxıl yığan kombayn var. Buyur, bir də gətirildi əlavə. Qonşu sizin təsərrüfatdır, bölgə təcrübə stansiyası buyur, bir dənə təzə kombayn özünü alıbdır. Özünü mülkiyyətinə, o da kömək edə bilərsə. Bir ədəd yeni kombayn, qardal yığan xeydərdən bir də gətirilibdir, indiyə kimi o yox idi. Yenə deyirəm, hər bir problem vaxtı çatdıqca, imkan düşdükcə öz həllini tapır və tapacaqdır. Mənim təklifim isə ondan ibarətdir ki, bu sazında şərait var, cənab prezidentin də kənd təsərrüfatına böyük diqqət və qayğısı var. Bu günlərdə kənd təsərrüfatı məhsulların istehsalı üçün, istehsalın stimullaşdırılmasını üçün əlavə tədbirlərin görməsi haqqında cənab prezidentin sərəncamı imzalandı. Yəni, kooperasiyaların yaranması yəqin ki, indən sonra stimullaşacaqdır və s. və ilaxır. Mən təklif edirəm ki, kənddə böyük də ərazidir, kifayət qədər böyük fermerlər də var. Vacib deyil ki, əvvəllər mən bu xalqda qalxozda 8 kombayn var idi bir qalxozum. Səhv eləmirəm də, talada 4 kombayn var idi, bu xalqda 8 kombayn var idi. O vaxtı. Yəni, siz təsəvvür edin ki, rayon üçün 6 kombayn var cəmi agrolizingdə. Bu, absurd bir fikirdir ki, bütün taxılı agrolizingin kombaynlarına, lap 10 kombayn olsun rayonda, 15 kombayn olsun. Çatan şey deyil. Söhbət ondan gedir. Xüsusi mülkiyyətçilik isə, Keçin dəfə də bu söhbət burada olmuşdu, elə burada da qaldı. Kooperasiyaların yaradılmağı, təsərrüfatların birləşdirilməsi, iri torpaq sahələrinin yaradılması, bu vacib şərtdir. Əgər nümayəndə çox düzgün qeyd elədi, torpaqların birləşdirilməsi olmayacaqsa, kooperasiya yaranmayacaqsa, növbəli əkin sistemi olmayacaqsa, o gübrənin alınması xərcləri, becərilmə xərcləri azalmayacaqsa, biz nə bolluqdan, nə yüksək məhsullarlıqdan, nə maya dəyərinin aşağı düşməyindən və heç nədən danışa bilmərik. İri təsarifat rentabelli işləyə bilir. Çünki bir var ki, 100 hektar yer üçün həmin maşını sürdürəsən, 100 manata başa gəlsin sənə, bir də var ki, 1 hektar yerdə həmin maşını sürdürəsən, yenə o 100 manata başa gəlsin. Yəni, loru ifadə edirəm. Və yenə deyirəm, Allah xatirə kimin bu barədə təşəbbüsü varsa, lap fərdi təsarifatlar olsun, Kombayn çox sərfəli qiymətlərlə lizing kombaynlarını diqqət edən satışa çıxarır.
Hər qapıya bir dənə soyucu almaq imkanı var bu dəqiqə. 220 volt işıqla işləyən. Yəni hər cür aşağı nə istəsə elə bir aqreqat yoxdur ki, leasing vasitəsilə onun gətirilməsi mümkün olmasın. Müraciət edin, kömək edək. Nə istəyirsiniz alın, gətirin, qoyun. Yəni belə deyək də, dövlət ancaq sizə ona dəstək verə bilər. Dövlət sizin taxılınızı biçən deyil. Dövlət ona dəstək ola bilər ki, siz yetişdiyiniz